Salam əziz izləyicilərim, sisterlər və brazerlər, istəyənlər və istəməyənlər. Oraların yeni buraxılışını təqdim edirəm. Hal-hazırda mən indi Bahama adalarındayım. Bahama adalarının ən məşhur otellərindən olan One and Only Ocean Club. Bunu tək və yeganə kimi tərcümə etmək olar. Həqiqətən də bu Bahama adalarında yeganə belə öz nüfuzuna görə oteldir. Nassau şəhərindən 5-10 dəqiqəlik maşınla yoldur, piyada da getmək olar. Nassau Bahama adalarının paytaxtıdır. One and Only oteli okeanın sahilində yerləşir. Morning. Bu əsas girişidir, lobisi. Thank you. Bu otelin lobisidir. Burada da qeydiyyatdan keçirlər. Bu isə müdürün köməkçisidir. Hello. How are you? Good to see you. How did you sleep? Good. Good. And you? Good. Have a nice day. You too. Bu lobi bardır burada. Bu gecə bir rejen işləyir. Bir dənə də bar var sahildə. O 12-yə qədər işləyir. Hər axşam canlı musiqi olur. Ya saksofonist, ya müğənni oxuyur. Daha nə var burada? Burada məşhur qonaqların şəkilləri. Royal. Qonaqlar. Bu da mənim otelə hədiyəmdir, suvenir. Deyilənə görə mən ilk Azərbaycanlıyam burada. Bu oteldə, amma belə bir də yoxlayım. Ola bilməz bizimkilər gəlib bura çıxmasın. Buradan çıxırsan artıq başlayır otel ərazisi. Gördüyünüz kimi sahildə yerləşib. Belə 2 mərtəbəli kotejlərdir. Hello. Nömrələr böyükdür, genişdir. Buradan düşürsən sahil qırağına. Baxın, bax belə korpuslardır. Burada hovuzdur. Orada daha bir restoran. Suyun rengini görürsünüz. Esrarengiz. Orada bir restoran. Səhər yeməyini orada verirlər. Oteli tərk edib, nəhayət ki, şəhərə çıxdım. Bahama adalarının paytaxtının adı Nassau şəhəridir. Balaca bir şəhərcikdir. Karib adalarına xas olan abu havası var. Balaca evlər, 2-3 mərtəbəli. Ən əsas küçələrdir, Bay Street adlanır. Çıxmışam, indi biraz suvenir alım, ayın oyun alım və sizi də tanış edeyim. Görün necə yaraşıqlı polisləri var. Baxın necə yaraşıqlı
polis yol hərəkətini tənzimləyir. Hər gün bura kruiz gəmiləri gəlir. Ona görə səhər 7-8-dən axşam 5-ə qədər turist çox olur şəhərdə. Karib adalarına kruizə çıxan bütün gəmilər bir gün burada dayanırlar. Elə mən zənn etdiyim kimi baxlası bir yeri yoxdur Nassau şəhərində. İndi qayıdıram limon tərəfə. Bəlkə orada nəsə bir maraqlı yer tapdım. Çox optimist, çox üzgülər, əhli keyf, dünya vecdərinə deyil. Bu, bunların məhkəməsidir. Belə baxıram, şəhərin mərkəzəli buradır. Ay. Görsənən odur ki, svetofor yoxdur şəhərdə. Bax, mərkəzi meydanları. Bay Street küçəsi. Onun əvvəli o tərəfə getdim, orada heç nə yoxdur. Amma bu tərəfi əvvəli. Yəni azdan çoxdan belə baxılası yerlər var. Necə də bir-birinə oxşurlar. Yəni dediyim kimi digər Karib adalarında olmuşdum. Hamısı oxşardı. Limana yaxın 50-100 metr əhatəsində nəyəsə nəsə baxmaq olar, almaq olar. Amma biraz qırağa çəkilirsən acınacaqlı vəziyyət. İnsanlar çox kasıb yaşayır. Amma bayaq dediyim kimi çox optimistlər. Ax köynəklər, burada dayanaq. Bu dükanda yalnız ağ rəngli geyimlər satılır. Baham adalarının pulu dollar adlanır. Bahamız dollar. Və bir Amerika dollarına bərabərdir bir Bahama dolları. Yəni çox rahatdır. Başları ağramır. Amerikanski dollar qalxdı, qalxmadı. Öz pulları eynidir. Özdə hər yerdə yerli dollarla yanaşı Amerika dolları götürürlər. Özdə böyük həvəslə götürürlər. Bura necə gəlib çatmışam? Sual verirlər mənə. Deməli, Azalın birbaşa reysi ilə uçdum Bakıdan New York'a 12 saat. Oradan qardaşım ilə gedirdim. 4 saat getdim Virginia ştatına, Washington'un ətraflarına. Orada qaldım, ad gününü qeyd etdik. Sonra təyyarə ilə uçdum Nassau şəhərinə, amma birbaşa reys yoxdur. New York'dan var, Washington'dan yoxdur. Ona görə mən uçdum Şimali Carolina, Charlotte adlı bir havalimanı var. Orada 30 dəqiqəlik tranzit vaxtım var idi. Orada təyyarəni dəyişdim və gəldim birbaşa Nassau şəhərinə. Bütün uçuş tutdu haradasa qalxmağıyla, düşməklə 4 saada yaxın. Aha, suvenirlər. Bir az suvenir alaq. Salam ürək. Bura açığı şəhərlə tanış olmağa gəlmirlər. Nə Parisdir, nə Londondur, nə Bakıdır. Bura elə otellərdə dincəlmək üçün gəlirlər. Yaxud da kruiz gəmiləri ilə bir günlük çıxır burada. Suvenir filan alıb, sonra da and içmək ki, Baham adalarında oldum. Şəhərin ən görkəmli yeri buradır. Ən yaraşıqlı burada polislərdir. Caz həvəskarı olaraq mütləq bundan alacağım.
adeten gemiler gelen yerlerde, limanlarda, kruz gemileri gelen limanlar. Bak böyle bir meydançalar kururlar. Eğer hansısa bir turist şehre girmek istemirse, öyle dayanacak vaxtını burada geçirir. Adeten gemi səhər 7'de gelir, 6'da 7'de ve akşam 5'de tərifənir. Böyle turistler olur ki, şehre gitmek istemirler. Gemide kalan gemide kalır, gezmeye giden gezmeye gidir. Kalanları ise öyle çıkırlar, geminin etraflarında vaxtlarını geçirirler. Musiqi, suvenirler. Gide görev bunlarını okuyurlar. Səhər inşallah buradan uçuram Miami şəhərinə. 3 gündə orada qalmağı fikirləşirəm. Buradan Miami'ye 40-45 dəqiqəlik yoldur təyyarə ilə. Bahamadan uçub gəldim Miami'ye. 35 dəqiqəlik uçuşdur. Miami bax buna deyirlər. Ucu bucağı görsənməyən ərazilər. Ya villalar, villalar, evler, kateçler, yollar. Önce diğerler, welcome to Miami. Miami'de iki havalimanı var. Biri Miami International, biri de Fort Lauderdale. Ben haritayla baktım. Benim otelim Aqualina Resort Oteli Fort Lauderdale havalimanına daha yakındı. Ona göre bileti oraya aldım. Miami çok büyüdü. Ucu bucağı yoktu. Evler, villalar, kotejler. Sərhədsiz bir ərazidir. Bir var Miami Beach, o meşhur Ocean Drive küçəsi olan bir yer. Var downtown Miami mərkəzi, orada göydələnlər, ofislər vs. bilakir. Və var böyük yaşayış əraziləri. Bura Golden Beach adlanan yerdir. Sağ sol görürsünüz. Villalar. Bahalı məhəllələrdən biridir. Həmin o dediğim binadır, orada mənzillər də onlar satılıb hamısı. Burada danışırlar ki, Miami'de satışına bırakırsan dərhal satılır. Dünyanın ən zəngin ölkəsinin ən zəngin şəhərlərindən biri. Bu isə mən qaldığım, bu isə oteldir. Bunun yarısı otaqlardır, yarısı mənzillər.
Aslında Miami çok çok büyüdü. Acı bağırsak ki uzanıp Akiyan sahili boyu. Mesela ben kaldığım otelden bura düz 30 dakika geldi taksisiz. Haldası 90-100 ile gelirdi, taksi sipariş etmiştim. Ve 30 dakika tuttu yol. Elə bil ki, Mərdəkandan Bakıya gəlirsiniz. Bax elə uzanıb şəhər. Bura isə əsasən turistlər gələn yerdir. Bura yerli cəmaat nadir hallarda gəlir. Çünki bura həmişə belə tünlük olur. Amma turistlər üçün maraqlı yerdir. Yavaş-yavaş gedib gezə-gezə çıxacaq Ocean Drive küçəsinə. Salam dedim ki, görürsünüz tanıyırlar. Bax buradan başlayır Ocean Drive. Ən dəbdəbəli insanlar, ən bahalı avtomobillər, axşamlar çıxır bura gəzintiyə. Versace-nin evi də bu küçədə yerləşir, Ocean Drive, indi gedib bura çıxacaq yavaş-yavaş. Kafələr masaları düz səkiyə düzürlər və keçəndə masaların arasında keçməli olursan. Burada normal sayılır. Bayram əhval rüyəsi hökm sürür burada daim. Oyda, itin ölçüsünə baxın. Yiyər adamı. Elə yiyəsi də itindən dala qalmır. Bu isə məşhur Versace-nin villasıdır. Bildiyiniz kimi burada qətlə yetirilmişdi. İndi burada restoran yerləşir. Polislər də qırağdan seyr etməklə kifayətlənirlər. Hər bir dava zad olmasa qarışmırlar. Ocean Drive-ın o bir tərəfinə yaxınlaşdıqca həyat elə bil daha da qızışır. Daha canlı görsənir.